50 yaşdan yuxarı müəllimlərin vaksinasiya prosesinə başlanılıb, peyvəndləmə 10 mərkəzdə aparılır və gün ərzində 120 müəllim peyvənd olunur. Ümumilikdə vaksinasiya prosesi 10 mərkəzdə səhər saat 9-dan etibarən başlanılır və gün orta saat 15:00-a qədər davam edir. Əvvəlcə təhsil işçilərinin temperaturu ölçülür, daha sonra qeydiyyatdan keçən müəllimlər peyvənd məntəqəsinə yaxınlaşırlar. Peyvənd olunub 10-15 dəqiqə ərzində gözlədikdən sonra səhhətlərində problem aşkarlanmadıqda müəllimlər evə buraxılır. Birinci dəfədir, amma yəni özümü hələlik yaxşı hiss edirəm. Yəqin ki, yaxşı olar. Əlbəttə, mən biraz şəkər xəstəsiyim, həm də ona görə bir risk qrupuna aid olduğum üçün vurdurmağı üstün bilirəm. Mən özümü çox yaxşı hiss edirəm. Olmayanlara da məsləhətim budur ki, bu məsləhətdir. Hər halda istəyirik ki, sağlamlığımızı qoruyaq. Müsə vaksina olunmalıyıq. Sağ olsunlar bizə, yəni qayğı göstərərək bunu bizə nümunə kimi göstərirlərsə, yəni eləmək lazımdır. Adi biraz həyəcan var, ancaq yaxşıyam. Birinci dozada da ki. Hər şey yaxşıdır, hər şey qaydasındadır, normaldır hər şey. Paytaxtda 20-dən çox deməli pedaqoji və texniki heyət var və düşünürəm ki, hər gün 120 nəfər olmaqla onların bu məntəqələrdə vaksinasiyadan keçməsi üçün hər cür şərait yaradılıb. Onu da qeyd edeyim ki, artıq fevral ayının birindən biz deməli əyani tədrisə keçmişik və tam şəkildə əyani tədrisə keçməsi üçün müəllimlərimizin vaksinasiyadan keçməsi, onların riskdən uzaqlaşması çox zəruridir və bu sevindirici haldır. Bilirsiniz ki, ötən il mart ayının 3-dən məhz məktəblər bağlanmışdı. İndi isə mart ayının 3-dən biz vaksinasiyaya başlamışıq. Qeyd edək ki, koronavirus infeksiyasına qarşı ölkədə 337.315 nəfər peyvəndləmə prosesində iştirak edib. Strategiya uyğun olaraq 50 yaşdan yuxarı vətəndaşların vaksinasiya prosesi yekunlaşdıqdan sonra 18 yaşdan yuxarı bütün risk qrupuna daxil olan vətəndaşlar peyvənd olunacaq.